Elektron hökumətin inkişafı mərkəzinin fəaliyyətinin 3 illiyi, eləcə də asan login sistemində video qeydiyyatın yaradılması ilə bağlı mətbuat konferansı keçirilib. Fəaliyyətini dövlət-dövlət, dövlət-vətəndaş və dövlət özəl istiqamətli elektron xidmətlərə fokuslanaraq davam etdirən elektron hökumətin inkişafı mərkəzi elektron xidmətlərin göstərilməsi və inkişafı üçün vətəndaşlara xidmət edir. Konferansda geniş hesaba çıxış edən mərkəzin direktoru Fariz Cəfərov bildirdi ki, Azərbaycanın rəqəmsal hökumət quruculuğu 3 hissəyə bölünür. 2003-2013-cü illər dövrü. Bu dövr daha çox kağız daşıyıcılardan elektron mühürdə keçirdiydi. Hamı skan edirdik müəyyən PDF formatları, amma maşınlar həmin o dataları oxuya bilmirdi informasiyanı. Ona görə zərurət yaranır ki, mütləq şəkildə onlar artıq dataya çevrilsin. 13-19-cu illər vahid xidmətlər məkanı formatında reaktiv xidmətlər dövrüdür. Asan xidmətin yaradılması ilə artıq xidmətlərdə yeni bir islahatlar başladı. Dövlət qurumları bir mərkəzdən vətəndaşa xidmətləri göstərməyə başlayıb. Bugünə qədər artıq 42 milyondan çox xidmətlər göstərilibdir vətəndaşa. 19-20-ci il dövrdə də biz MyGov konseptinə keçidi təmin etməklə artıq bunun bir başlanğıcını qoymuş olduq. 2025-ci illərdə strateji hədəflərimiz Azərbaycanda tamamilə kağızsız xidmətlərin göstərilməsi, süni intellekt əsaslı vətəndaşlara xidmətlərin göstərilməsi. Sual versəz necə olacaq bu? Süni intellektlər müəyyən alqoritmlər vasitəsilə vətəndaşın müəyyən datalarını təhlil etməklə ona ən yaxşı xidmətləri nə vaxt və hansı gündə, hansı saatda alacağının bir növ tövsiyələrini dövlət qurumları vətəndaşlara çatdıra biləcəklər. Vətəndaşlar arasında daim müxtəlif sorğular keçirərək onların ehtiyaclarını müəyyən edən və araşdırmalar edərək beynəlxalq təcrübədə texnoloji innovasiyanı yaxından izləyən Elektron Hökumətin İnkişafı Mərkəzi bu dəfə asan login sistemi üzrə yeni imkanı vətəndaşların istifadəsinə təqdim etdi. Belə ki, asan login vahid giriş sistemində əsas və üst tanıma kimi innovativ həllərə əsaslanan video qeydiyyat imkanı yaradılıb. Video qeydiyyat çox unikal bir platformadan istifadə etmişik. Yenilik tətbiq etmişik, həm də burada bir süni intellekt işləyir. Vətəndaşlar kimlərin ki, öz adından telefon nömrəsi yoxdur, elektron imza və asan imzası yoxdursa, asanlogin.mygov.az-a daxil olurlar və yaxud da mygov.az-a daxil olmaqla da bunu təmin edə bilərlər. Video qeydiyyat bölməsini seçirlər, video qeydiyyat bölməsini seçdikdən sonra təlimatlara tanış olurlar. Daha sonra video görüntü açılır, 21 saniyə ərzində özlərinin videosunu çəkirlər, müəyyən verilən suallara cavab verirlər və daha sonra şəxsiyyət vəsiqəsini göstərirlər və sistem şəxsiyyət vəsiqəsində olan şəkil, insanın videoda olan görüntüsü və dövlət informasiya sistemindəki şəkil üçü arasındakı əlaqəni tapır, oxşarlığı göstərir və hal-hazırda müəyyən müdaxilələr olmasın deyə ekiz insanlar var, onun oxşarlıqları seçilməyə bilər və s. bu problemlərin həlli üçün operatorlarımız tərəfindən videoya baxılır, əgər məlumatlar doğru təqdim olursa təsdiqlənir. Elektron Hökumətin İnkişafı Mərkəzinin direktoru Fariz Cəfərov bildirdi ki, asan loginda artıq qeydiyyatdan keçmiş vətəndaşların təkrar video qeydiyyatdan keçməsinə ehtiyac yoxdur. Bundan başqa şifrəni unudan və şifrəni bərpa etmək üçün aktiv mobil nömrə əl çatan olmayan vətəndaşlar video yazı vasitəsilə sistemə digər aktiv nömrəni əlavə edərək unudulmuş şifrəni bərpa edə bilərlər.